Arvaddan qorxan kişilərə münasibətiniz necədir? Arvaddan qorxan kişi yoxdur. Prosto nəyəsə görə hörmət edir. Boğulur nəyəsə görə, evladına görə zədada. Ya mənim tanıdığım var da bilirəm onu. O da arvadını da çeyləməyə valideynindən asılıdır. Valideyn uşağını nə təyi yetişdiribsə, axıra kimi də elə gedir. Yox, əgər valideyn boşluq bıraxıbsa, uşaqda da boşluq olur. Zamanı elə tələb edirdi. İndi boşanmalar bilirsən nə qədər deyil. Həddindən artıq boşanmaları var. Çoxdur. Gedirsən məhkəmələrə, nə qədər deyil. Say hesabı yox. Verişlərə gedirlər. Gedir müraciət edir ki, mənə köməkliyə elə. Üç uşağla, iki uşağla, bir uşağla qalı çöllərdə. Dolana bilmə.